Dünyanın bir neçə aparıcı beyin mərkəzlərinin rəhbərləri və ekspertləri Bakıda səfərdədir. Bugün onlar Hərbi Qənimətlər Parkını ziyaret edəcəklər. Qonaqları Prezidentin köməkçisi Hikmət Hacıyev, birinci vitse-prezidentin köməkçisi Elçin Əmirbəyov və ADU Universitetinin rektoru Hafiz Paşayev müşahidə edib. Jurnalistlərin suallarını cavablandıran ATƏT-in Minsk qrupunun keçmiş həmsədri, Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı keçmiş səfiri Matthew Braza Minsk qrupunun münaqişədən sonraki dövrdə missiyasından danışıb. Yeah, well they need to have a mission. Minsk qrupunun münaqişədən sonrakı dövrdə missiyası olmalıdır. Prezident İlham Əliyevin artıq təklif etdiyi kimi, Minsk qrupu münaqişədən sonrakı dövrdə nələr edə biləcəyi barədə fikirlər təqdim etməlidir. Əslində görülməli hələ çox iş var. Bura həm Ermənistan-Azərbaycan sərhədinin demarkasiyası, həm də 10 noyabr bəyanatının qalan məsələlərinin icrası daxildir. Və ya Prezident Əliyevin təklif etdiyi kimi, Azərbaycanla Ermənistan arasında yalnız Dağlıq Qarabağ baxımından deyil, ümumiyyətlə, yekun sülh razılığına nail olmaq üçün müəyyən danışıqlar aparıla bilər. Qonaqlar Hərbi Qənimətlər Parkı haqqında fikirlərini bölüşüblər. Bu muzey mənə xatırladır ki, Azərbaycanın apardığı hərbi əməliyyat necə diqqət çəkicidir. Buradan görünür ki, Azərbaycan necə qətiyyətli, sürətli və minimum mülki itkiyə səbəb olan hərbi əməliyyatlar həyata keçirib. Azərbaycanın həyata keçirdiyi əməliyyatlar ümumilikdə hərbi əməliyyatların bütün mahiyyətini dəyişdirib. Həqiqətən Azərbaycan ordusu çox böyük bir başarıya imza atmış. Çok büyük sayıda Ermeni ekipmanı, tankı, ağır silahları ele geçirilmiş ve tahrip edilmiş aynı zamanda. Özellikle burada dronlar tarafından tahrip edilen tanklar, ağır silahlar ve zırhlı araçlar var. Bu da işte Azerbaycan'ın zaferinin aslında ne kadar güzel ve kapsamlı olduğunu gösteriyor. Azerbaycan gibi 44 günde çok yüksek teknoloji silahlar kullanarak sivillere zarar vermeden müthiş bir başarıyla geri alabilen başka da ülke yok. Dünən Ağdam şəhərində səfərdə olan qonaqlardan fikirlərini soruşmağı da unutmadıq. Very powerful and depressing. Ağdama səfər çox təsirli və depresiv idi. Müharibənin necə dəhşətli olduğunu bilirik. Amma bitəndən sonra bu mənzərələri görmək kədərlidir. Şəhər mənə 1945-ci ildə Hitler necə Varşavanı dağıtmışdısa, bax elə onu xatırlatdı. Hər şey demək olar ki, dağıdılıb. Düşünürük ki, BMT ermənilərin törətdiyi bu vəhşiliyə hüquqi qiymət verməlidir. Təəssüf ki, onlar qəbirlərə belə hücum ediblər. Həmçinin, biz orada məscidlərin dağıdıldığını gördük. Bir müsəlman olaraq bu məni çox sarsdı. Demək ki, ermənilər o Qarabağ topraqlarını, işgal ettikleri toprakları hiçbir zaman kendilerinin diye görmemişler psikolojik olarak. Sadece bir yağma, bir ganimet olarak, hırsızlık olarak görmüşler. Bu da çok daha ayrı bir mesele ki yani çünkü eğer kendilerinin olarak görüyorlarsa gelip yerleşmeleri, orayı mamur etmeleri, bir şeyler yapmaları, bir şeyler kurmaları lazım. Qeyd edək ki, Hərbi Qənimətlər Parkı sabahdan etibarən vətəndaşların ixtiyarında olacaq. Nərmin Aydınqızı, Elgün Hümbətov, Baku TV.